Salam hörmətli izləyicilər. Biləcəri Ploşata yaxın bir məsafədə belə bir geniş həyətyanı sahəsi olan özü üçün tikilmiş bu həyət üçün letni mətbəxi, yay üçün mətbəxidir. Sanitar qovşağı da var həyətdə. Geniş həyətyanı sahəsi var. Belə bir üstü örtülü navesi də var. Dediyim kimi ev şəxsi bir tikilidir. Şəxsi özü üçün inşa edilmiş bir evdir. Göründüyü kimi çox səliqəli. Belə bir meyvə ağacları var həyətində. Bunun üçün belə bir səliqəli meyvə ağacları. Girişdə belə bir kladovkası. Ev ümumi 6 otaqdan ibarətdir. Belə bir sanitar qovşağı. Hamam isə ayrı-ayrılıqda. Bu isə qonaq otağıdır. Bütün pəncərələr demək olar ki, öz həyətyanı sahəsinə baxır. Belə bir geniş qonaq otağı birinci mərtəbədə. Dediyim kimi ev ümumi 6 otaqdan ibarətdir. 2 mərtəbəlidir. 297 nömrəli məktəbin yanında belə bir mətbəxi, super bir mətbəx yığılıb. Geniş bir mətbəxi də var. Məktəbə yola Astanovkaya yaxın bir məsafədə. Evin ilkin qiyməti 290 min nəzərdə tutulub. Təcili satılır, qiymətdə razılaşmaq olar. Göründüyü kimi çox səliqəli bir evdir, zövqə uyğun yığılmış bir evdir. Belə bir uşaq üçün otaq da var. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolarımız yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Göründüyü kimi bu isə ikinci mərtəbədə girişdə belə bir foyesi. Evet, yani sahəsinin görünüşü. Eğer sizlerin de hər hansı bir satışda əmlakınız varsa bizə müraciət eləyin. Qısa bir zamanda satışına köməklik göstərək. Bir həyətdə olan yay üçün mətbəxidir. Belə bir üstü bağlı setkası. İstənilən vaxt əlaqə saxlayın, baxa bilərik. Başqa hər bir qiymətli evlərimiz var. Sağ olun, Allah xeyir versin.